Son günlər sosial şəbəkələrdə dərslərin yenidən başlayacağı ilə bağlı məlumatlar yayılıb. Sözgedən məsələ ilə bağlı Təhsil Naziri Emin Əmrullayev Unikal Orqa açıqlama verib. Nazir bildirib ki, bununla bağlı qərar qabul ediləcək. Hələ ki, tədrisin ənənəvi qaydada keçirilməsi ilə bağlı qərar yoxdur. Dərslərin başlaması Baş Nazir Əli Əsədovun yaxın günlərdə verəcəyi qərardan asılı olacaq. Yanvar ayının 22-sində mənim də iştirakım ilə mətbuat konferansı keçiriləcək və bununla bağlı bütün məsələlərə aydınlıq gətiriləcək.